Evet Abir Bey neler söyleyeceksiniz? Bugün Türkiye-Azerbaycan kardeşliği adına güzel bir fotoğrafta karşı karşıyayız. Neler söyleyeceksiniz? Eee bugün Azerbaycan'da axırıncı çarşənbə deyirlər. Axırıncı çarşənbə Novruz bayramı öncəsi ə, son çarşənbə axşamı və qutlanılır bir bayram günü əslində Növrüzün Növrüz bayramının, yəni bahar bayramının ilk ə, günlərindən biri və bunu sizin televizyonu verdiyi imkanlardan istifadə edərək bahar bayramı dolası ilə bütün Türkiyə və Azərbaycan ə, dinləyicilərini ürəkdən ə, təbrik edirəm, qutluyorum. Bu son dərəcə əhəmiyyətli bir bayram və bu bayram ə, bayram günü türk uşaqlarının ə anılması son dərəcə rəmzi simvolik çünki bayramda bütün evlərdə evlərin qarşısında ocaqlar yanardı. Və türk kəndisini düşünsən, hər kəsin evinin qarşısında ocaq yanardı. Bu o da bağlığın bir simgesi idi. Və bu gün o türk ocaqlarının 100 illiyi anılır. Amma əslində türk ocaqlarının tarixi min illərdən, min illərin o üzündən başlanır. Türk ocaqları tarixə yoldaşdı hər zaman yanmış, bundan sonra dəbədiyən yanacaqdır, hər zaman yanacaqdır. Amma bir türk ocağı deyilən qurum da var idi ki, 100 il bundan öncə qurulmuşdu. Azərbaycan bu quruma çox böyük sayğı göstərir hər zaman. Çün nəyə görə? Çünki o qurumu yaradan, ocaqları yaradanların birisi də bizim böyük fikir adamı, qəzetçi yazar, son dərəcə böyük bələdiyyə təşkilatçı bir yəni ə, Azərbaycanda çox böyük izləri olan bir sıra qəzetlərin yaradıcısı və ə, yazarı Əhməd Ağoğlunun o, o, o Türk çocuklarının birisi olmasıydı. Sonra derci olunan, olunan birisi dergilerde de də onun böyük izi var, yazıları da ve kendi zahmetiyle çalışmış. Onun için de bu Türk çocuklarının bayramı hem de Azerbaycan'ın bayrağı, bayramıdır. Ahmet oğlunu tanıyanların, sevenlerin bayramı. <türk ocağlarının bayramıdır>